Türkbaya üzv dövlətlərdə insan hüquqlarının qorunması mövzusunda konfransın iştirakçılarının Şuşaya səfəri Azərbaycan Ombudsman Aparatının təşkilatçılığı ilə keçirilib. Qonaqlar əvvəlcə Füzuli Havalimanına, oradansa Şuşaya yola düşüblər. Sabah paytaxtımızda məhz insan hüquqlarının qorunması mövzusunda Türkbaya üzv olan dövlətlərin konferansı gerçəkləşəcək və bir gün öncə məhz həmin qonaqlar mədəniyyət paytaxtımıza səfər etdilər. Səfərdə Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva, Türkiyə Ombudsmanı Şerif Malkoç, Türkiyə İnsan Hüquqları və Bərabərlik Qurumunun sədri Muharrem Qılıç, Qazaxıstan Ombudsmanı Elvira Azimova, Kırgızistan Ombudsmanı Atır Abrahmatova və digər şəxslər iştirak etdilər. Şuşa Türk dünyasının mədəniyyət paytaxtı elan olunubdur. Ona görə bu çox simvolikdir ki, Türk dünyasına daxil olan ölkələrin insan hüquqları sayəsində fəaliyyət göstərən qurumların rəhbərləri bugün Şuşadadılar. Konferans iştirakçıları Şuşada Natəvan, Bülbül və Üzeyir Hacıbəylinin heykəllərini ziyarət ediblər. Xurşidbanu Natəvanın evi, Xanqızı bağı, Xanqızı bulağı, Xan sarayı, Üzeyir Hacıbəylinin heykəli və evi olan ərazilər həmçinin yuxarı Gövhərağa məscidi ilə tanış olublar. Onlar həm Şuşanın gözəlliyini görüblər, həm də insan hüquqlarının pozulması, mədəni irsin məhv edilməsi hallarının şahidi olublar. Bir insanın vatanın işgal edilməsindən daha kötü bir şey yoxdur. İşgalden kurtuluş, hürriyete kavuşmak, azatlığa kavuşmak çok muhteşem bir olaydır, mübarek bir olaydır. Şuşa ve Azerbaycan halkı bunu yaşıyor. Burada tabii ki gerçekten bir uzun 30 yıllık takriben bir işgal süreci var. Bu süreç içerisinde ciddi insani dramatik durumlar var, sürgünlükler var, kaçkınlıklar, dediğiniz gibi insanlar yerlerinden, yurtlarından edilmişti. Qeyd edək ki, bir neçə gün öncə qədim Bursa şəhərində Türk dünyasına daxil olan ölkələrin Ombudsmanlar Asosiasiyası Birliyi yaradıldı və ilk görüş Bakıda keçiriləcək. Həmçinin Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə Müvəkkili Təsisatının 20 illiyinə həsr olunan konfransda Türkbanın Hüquq Məsələləri və Beynəlxalq Əlaqələr Komissiyasının üzvləri, Türkbaya üzv dövlətlərdən olan millət vəkilləri və Ombudsmanlar iştirak edəcəklər. Elnur Tofiq, Elmin İsfəndiyarov, Rauf Məmmədov, ASTV Xəbər.